Salam dostlar. Dünən bir video paylaşmışdım. Avtomobilin necə H Promise proqramı ilə dəyişdim və bir çoxları avtomobil haqqında vlog eləməyimi istəyirlər. Əslində biz Hyundai Santa Fe haqqında ilk təqdimatında həmkarım Elkinlə iştirak edərək test drive videosu paylaşmışdıq. 13 mindən çox baxışı var. Hələ kanalımızda izləyə bilərsiniz. Amma avtomobildən vlogu eləməmişik və əslində Ukraynada olan avtomobillə bu avtomobil arasında biraz fərq var. Çünki Ukraynaya gələn komplektasiya ilə Azərbaycana gələn komplektasiyasında fərqlər var. Mən çalışacağım onları sizə göstərəm. Onda mənim avtomobilimdə nələr var görmüş olacaqsınız. Gəlin ilk olaraq onun rəngindən başlayaq. Tünd göy rəngdir avtomobilin. Bax. Günün altına baxanda bax belə bir rəng görsənir. Tünd göy rəngdir avtomobilin rəngi. Dizayn mənim çox xoşuma gəlib. Yəni bu dizaynı davam eləsələr daha yaxşı olar. Hyundai'nin bir dənə balaca bir cəhəti var ki, onlar hər yeni avtomobil çıxardığında onun dizaynını dəyişdirdilər. Amma deyəsən, bundan sonra artıq avtomobillər bu dizaynda olacaq. Həm Ioniq'a, həm Kona'ya, həm Nexo'ya baxanda görürük ki, bu eyni dizayn xətlərini görürük. İlk olaraq, təbii ki, Ukraynada test elədiyimiz avtomobildə, bax, burada bir kamera var idi. 360 dərəcə kameranın ön kamera idi. Çünki 360 dərəcə kameraları var idi və burada da bir kamerası yerləşdirilirdi. Amma Azərbaycana bu kamera gəlmir. Yəni, o maşın daha böyük qiymətə gəlib çıxacağına görə onu eləmirlər. Bu avtomobilin yanından olan görünüşüdür. Onu deyim ki, avtomobil biraz hündürlükdə, biraz da uzunluqda və biraz da endə məsafə qazanır. Lakin bu, onun keçiciliyinə və dinamikasına heç bir təsir etməyib. Yəni, ilk olaraq bagaj hissəsindən, arxa hissəsindən və bagaj hissəsindən başlayaq. Deməli, arxa hissəsindən tam diod işıqlardır. Bax, bu cür formada diod işıqlardır və belə bir açarı var maşının. Biz istəsək və bagaj açılır bizim üçün. Bagaj iridir və 3 sıralıdır. Bax, bu xalçanın altında 3-cü sıra oturacaqlar var. Biz ondan istifadə eləmirik. Bax, belə bir ehtiyat yeridir. Yəni, dam kratdır, yağın söndürəndir, qəza durma işanıdır. Uşaq oturacağından istifadə edirəm. Və əsas fərqlərdən biri də 3-cü sıra Santa Fe-lərdə, 3-cü sırada ümumiyyətlə havanın gücləndirilməsi falanı yox idi. Bax, burada artıq hava gücləndirici, hansı temperatur olsun və ya söndürülsün, yandırılsın var və düymə basmaqla oturacaqların qatlanması da mümkündür. Bu arada avtomobilin bagajı 2 sürətlə bağlanır, onu mən sizə menüda göstərəcəm. Bu sürətli bağlanmadır. Bir də var ki, biraz aşağı tempdə bağlanmalar mümkündür. Gəlin keçək 2-ci sıra oturacaqlara. Buradan belə bir jalüzümüz var. Dəri çox yüksək keyfiyyətdə hazırlanıb, əyləşən adamlar biləcək və səs gücləndirici də premium səs gücləndiricidir və ümumiyyətlə bununla da Hyundai Santa Fe-ni daha çox premiumlaşdırmaq məqsədi güddüyünü göstərir. Panorama lükdür. Belə panorama, axıra qədər panorama lükdür. Oturacaqlarda bax belə tikişlər var, məncə də çox gözəldir. Qəhvəyi var. Ukraynada biz eləyəndə qəhvəyi salonu idi. O daha yaxşı idi. Bu da. Dəri və hazırlanma çox gözəldir. Keçirik bura. Deməli, şarj etmək üçün bir dənə USB. Şarj etmək üçün bir dənə USB. Bir də 220 volt. Biz tezə Nokia 1-i çəkəcəyik deyə. Mən bura qoymuşam. Enerji yıxsın ki, çəkilişimi davam edəm. Hava vurucuları var. Amma hava nizamlayıcısı burada yoxdur. İkinci sıra üçün onu qabaqdan nizamlayırlar. Burada belə bir parçadır. Yüksək keyfiyyətdə hazırlamış. Əvvəl ağ parça idi. Çox yaxşıdır. Yəni özünüz görəcəksiniz. Diod işıqlar. Ön oturacağın. Bax. Belə bir şey eləmək var. Qəşəngdir, hə? Ən maraqlı yerlərdən biri məhz buradadır. Deməli, bizə arxa qapının təhlükə olan zaman açılmaması bildirişi gəlmir. Çünki, yenə təkrar edirəm, bu qiymətə çox pis təsir eləyir ona görə. Amma bildiyiniz funksionallıqlar, yəni qapının qulaqlanmasıdır, şüşələrdir, şüşənin açılıb bağlanmasıdır, iki yaddaş sistemidir oturacaqlarda. Onlardır, bunların hamısı qeyd olunub. Bu yaxşı plastikdən hazırlanıb, bu da dəridir, bu da dəridir. Və yüksək keyfiyyətli dəridir. Bax, bu da dəridir, yumuşaqdır. Oturacaqlar da bax belədir. Yəni, naxışları sizə göstərim.
Məncə çox yaxşı hazırlanıb və qiymət segmentinə görə yaxşıdır, yəni komplektasiyası falan. Oturaq avtomobilə, alətlər panelini göstərəcəm sizə. Oturacağım gəlir qabağa. İşə salıq avtomobili. Hə. Alətlər paneli bax bu cür rəqəmsal üslubdadır. Yalnız sol tərəfdə dövrlər fırlanması və yanacaq və suyun temperaturunu göstərənlər analıqdır. O qalan şeylərin hamısı digital formadadır. Burada idarə etmə bu dəqiqə modu məndə smartdır. Yeri gəlmişkən onu bax buradan bu düymələr var. Bu düymələr vasitəsilə dəyişdim. Drive mod. Məsələn bastıq. Comfort. Eko rejim olur artıq yaşıl rəngdə. Sport rejim olur qırmızı rəngdə. Smart bu artıq ağıllıdır. Sizin idarə etmənizdən sistem tanıyır ki, sizin avtomobiliniz hansı üslubda idarə edilməlidir. Bu sportdur, məsələn, biraz yolsuzluqdursa daha komfort olsun, ekonom olsun və s. Bu idarə etməyə baxan ağıllı bir sistemdir. Deməli, avtomobil 6 pilləli sürətlər qutusudur, 190 at gücüdür. Bu mənim istifadə etdiyim, avtomobildə istifadə etdiyim ətirdir, nokta. Burada, deməli, avtomobilin park etmə köməkçisi var, arxa kameranın işə salınması var. Yəni, buradan siz hərəkət eləyə arxa kameranı bu ekranda görürsünüz. Parking köməkçisi var, parktronikləri var və yoxuşda emmə köməkçisi var. Burada da həmçinin işıqların idarə edilməsidir, arxa diferensialın bloklanmasıdır, sürəşmə əleyhinə sistemin söndürülməsidir və arxa bagajın açılmasıdır. Ən çox xoşuma gələn bax budur. Android Auto və Apple Car'da CarPlay-də işləyir. Android Auto Azərbaycanda aktiv deyil, amma bunu APK şəklində telefonunuza yükləyib aktivləşdirə bilərsiniz, heç bir problem yoxdur. Menüsünə daxil olduqda, yəni fikir verirsiniz, CarPlay, Android Auto artıq əlavə xəritə yazmağa ehtiyacı olmayacaq. Radiodur, telefondur, səsli mesajların göndərilməsidir. Və bax, bu cür gözəl dəmirdən hazırlanmış, yəni alüminiumdan hazırlanmış səs vermə yeridir. İstəyirsinizsə biz, mən səs necə səslənir onu göstərim, Məsələn. Səs yaxşıdır. Səs yaxşıdır, səs çox xoşuma gəlir. Bu mənim telefon tutqacımdır. Səs o hava vurucuları dəridən hazırlanıb bax bu hissə. Bu hissədə bir dənə əlavə cibdir, mənim çox xoşuma gəlir. Bu əlavə əlcək qoyucusudur, əlcək qabıdır. Burada da bax belə bir bardaçok var. Və 12 volt. Bu USB ilə biz avtomobildə Apple CarPlay və ya Android Auto qoşuruq. AUX çıxışı və enerji yığmaq üçün bölməsi. Piano şəklində hazırlanan o deməli oturacaq soyuducusu, oturacaq qızdırıcısı, sükan soyuducusu, yenə də yanındakı oturacağın qızdırılması və soyuducuması bax bu formadadır. Məncə əladır. Üstə gəl keçirik bura. Burada kompasdır. İstəsək buradan söndürə də bilərik. Arxadan işıq vuranda özü avtomatik güzgü işığı yığır. Məncə avtomobil haqqında verdiyim hə bax start stopu da var. Gəlin keçək bu hissəyə, yəni sükanda. Bu yarpaqcıqlar vasitəsilə sürəti kontrol etmək olur. Burada isə səs verib səs azaltmaq, sürəti azaltmaq və artırmaq. Səs artırmaq və azaltmaq buradadır. Menyu bölməsinə daxil olursunuz. Məsələn, axı mən sizə əsas şeyi göstərmədim. Bax, bu. Bu var, balaca. O! Hərəkət sürətini göstərir. Navigasiya vurursunuzsa, xəritə olaraq sizə navigasiyanı göstərir. Amma Waze xəritə, məsələn, Android Car mən APK fayl kimi yüklədiyimə görə, Azərbaycanda aktiv olmadığına görə, onu bura proyeksiya eləmir. Amma lisenziyalı bir şey istifadə eləsək, o onu göstərəcək. Yandıq xəritə Android Auto-da yoxdur və istifadə olunmur. Hə, deməli, burada bildiyiniz elə avtomobildə nələr varsa qapıdır, işıqlandırılmadır, səsdir. Onların
belə deyək də, məlumatlarıdır. Sonra cruise control var, amma adaptiv cruise control deyil. Sürət limitidir və sıram bununla da bitdi. Biz 542 km məsafə qət eləmişik, amma 56 km-likdə yanacağımız qalıb. Ha, burada da indikatorda görmək olar. Sükan belə teleskopik sükandır, biraz çox yumşaqdır bu arada. Bundan öncəki Santa Fe-də nə ilə fərqlənir? Yumşaqdır, daha dinamikdir. Korpus böyükdür, amma yüngüldür. Məsələn, o birisi Santa Fe-də korpus biraz ağır idi. 2.4 motorda biraz gücənirdi. Burada isə motorda belə 2.4 GDI mühərrikdir. 190 at gücündə sizə rahat hərəkət etmək və dinamik hərəkət etmək imkanı verəcək. Deməli, göstərim Android Auto necə işləyir. Bu, birinci onun menyusudur. Burada basanda görürsünüz, Waze xəritəsi açılır. Ki, yəni siz burada navigasiyanızı vura bilirsiniz. Axtarış düymənizdir. Və ya daha çox hara getmişsiniz, hansı istiqamətə getmişsiniz, yaxınlıqda olan yanacaq doldurma məntəqəsi, məsələn, vurursunuz ki, mənə yanacaq doldurma məntəqəsi göstər. Göstərəcək. Bir də vurursunuz, məsələn, şurada. İki dənə application işləyir bu Android karda. Biri Waze-dir, biri Google Map-dir. Gəlin, Google Map-i də göstərək sizə. Olduğunuz yeri göstərir ki, bu dəqiqə haradasınız. Səsli komanda mümkündür. Mesajların səsləndirilməsi mümkündür. Vəssalam. Yəni, Android Car onsuz da çox böyük funksionallıq vermir. Xəritə, mesajların səsləndirilməsi, mesajlara tez bir zamanda cavab verilməsi. Yəni, WhatsApp olsun, Messenger olsun və ya audio podcastlara qulaq asılması ki, necə ki, mən qulaq asıram. Fikir verirsinizsə, Android Auto artıq məndə aktivdir. Mən kitablara qulaq asıram bu kumeyətdə. Yəni, bu imkanı sizə verir. YouTube-a əvvəllər baxmaq mümkün idi, indi isə YouTube-a baxmaq mümkün deyil. Bu, sırf təhlükəsindən bağlı olan məsələdir. Məncə, avtomobilim haqqında blog bu qədər. Avtomobili idarə etdikcə müəyyən kilometrajlar, məsələn 10.000-ci kilometrdə, 20.000-ci kilometrdə nələr varsa, o haqda mən sizə məlumat verəcəm. Növbəti videomuzda görüşərik.